Mən bilmirəm nə edim. Çıxım küçədə pul dillənim, gedim kredit götürüm, işləmirəm. Hal-hazırda yəni işə də düzəlmək, işləmək çox çətindir. Nəyə görə mənim kartlarım blok olunmalıdır? Mən standart alışdığım həyatdan məhrum olmalıyam. Kanalımıza müraciət edən Aytən Süleymanova bildirir ki, o NBC Bankın müştərisidir. Lakin 27 aprel 2020-ci ildə bank xəbərdarlıq etmədən müştəri kartını blok edib. Bütün vəsaiti kartda olan vətəndaş hazırda maddi olaraq çətinlik çəkir. Əlavə edir ki, məsələ ilə bağlı Mərkəzi Banka zəng etsə də ona sadəcə 30 iş gününə qədər gözləməsi deyilib. Mən NBC Bankın müştərisiyəm, kartından istifadə edirəm və 27 aprel 2020-ci ildə mənə xəbərdarlıq bildirmədən, məlumat vermədən mənim kartım blok olunubdur. Mən hal-hazırda kartımda olan vəsaitdən istifadə edə bilmirəm. Günlük rəsxodumu heç bir, yəni maddi çox pis çətin durumdayım. Mərkəzi banka zəng vurmuşam 2 dəfə, 3 dəfə və mənə nə vaxt deyilir, nə heç bir yardım göstərilir ki, mən bu problemdən, bu maddi çətin vəziyyətdən çıxarmama köməkliyi olunmur. Deyirlər ki, sadəcə səbr edin, gözləyin, hansısa bir qərar olunacaqdır, o qərarın əsasında sizin ya kartınız blokdan çıxacaqdır, yaxud sizin pulunuz sizə qaytarılacaqdır. Və bu müddət ərzində mən nə yeməliyəm, nə içməliyəm, o haqda heç kim mənə məlumat vermir. Neçə müddətdir gözləyirsiniz? Bir həftədən 60 günə qədər, 30 iş gününə qədər. Yəni, ümumiyyətlə, kartı nə üçün blok qoyulub deyilmişsə? Bankın nəsə, yəni, problemi olduğu üçün bütün bankın müştərilərinin kartı blok olunubdur, əmanətçilərin. Yəni, mənim heç bir problemim yoxdur həmən bankda. Mən heç bir nə maddi, nə mənəvi bir hadisə, cinayət işi törətməmişəm ki, mənim kartım bloka düşdü. Sadəcə o bankın, bilmirəm, yəni dürüst və səhv işlədiyi üçün Mərkəzi Bankın qərarının əsasında mənim kartım və mənim kimi minlərlə müştərinin kartı blok olunubdur və bu koronavirusdan itaq insanlar maddi çox çətin durumdadılar və buna da bundan da əlavə üstünə gəldi ki, daha maddi durumu çətinləşdi. Buradan bir qərar veriblər ki, kimin banklara krediti var, maddi durum çətin olduğu üçün o kreditlər dayandırılsın, müvəqqət olaraq faiz üstünə gəlməsin və buradan o qərara əks qərar verirlər. Başqa bankın müştərilərinin kartlarını blokluyurlar ki, siz necə istəyirsiniz, yaşayın. Sizdə hesab müxbir hesabı idi də? Şəxsi. Mən yaxınlaşmadım Mərkəzi Banka, zəhv vurdum, əlaqə saxladım, görüşlədim. Mənə dedilər ki, Skype vasitəsilə görüşə bilərsiniz. Hal-hazırda korona ilə əlaqədar, koronavirusdan əlaqədar görüşlər olunmur. Və bir əməkdaşdan danışdım. O dedi ki, siz hesab edirsə, sizin hüquqlarınız pozulub, məhkəməyə müraciət edə bilərsiniz. Mən bilmirəm, hansı vəsaitdən mən məhkəməyə müraciət edəcəm. Amma hansısa vəsaitdə müraciət etməyəm. Sonra mən prezident aparatına zəhv vurdum. Prezident aparatına zəhv vuranda orada açdılar və mənə 2 nömrə deyildi. O 2 nömrənin ikisində də çalışdım, əlaqə saxlayım dəfələrdən. Haran nömrəsidir? Prezident aparatı nömrələrində. Yəni, sizə verilən nömrə haraydı? Dedilər ki, yəni, biz o işlərə baxmırıq, siz telegram vura bilərsiniz İlham Əliyevə, prezidentə. Mən dedim, mən vəsaitim yoxdur o telegram üçün, təcili, görüşmək üçün. Mən deyirlər ki, bu nömrələrdən əlaqə saxlayın, sizə köməklik göstəriləcəkdir və o nömrədə heç kim telefonları götürmədi. Dəfələrdən zəhv vurdum. Mən bilmirəm nə edim, çıxım küçədə pul dillənim, gedim kredit götürüm, işləmirəm. Hal-hazırda yəni işə də düzəlmək, işləmək çox çətindir bu vəziyyətdə, çox çətin. Mən ay yarımda işləmirəm və bir ayda ən azı işləməyəcəm. Şikayətçi bütün vəsaitini həmin kartda topladığını, evində nəqd pul olmadığını bildirir. Əlavə edir ki, aidiyyatı qurumlara müraciət etdikdə isə vəziyyəti başa düşdüklərini, lakin heç bir şey edə bilməyəcəklərini qeyd edirlər. Bütün vəsaitimi həmən karta toplamışam. Hal-hazırda mənim evimdə pul yoxdur. Bank rəhbərləri deyir ki, biz Mərkəzi Bankın qərarlarına tabiyik. Onun əsasında işlər görürük. Heç kim mənə köməklik göstərmir. Sadəcə mənə hər kəs deyir ki, biz sizi anlayırıq, biz sizi başa düşürük, səbr edin, gözləyin. Bilmirəm, mən bu səbri edib gözləməklə acından ölməliyəm, intihar etməliyəm, nə etməliyəm mən? Nə deyirlər sizə? Deyirlər ki, burada ona baxılmır, Nizami kinoteatrın yanındakı fiyala getmək lazımdır, orada olur görüşlər. Vətəndaş kanalımız vasitəsilə ölkə rəhbəri İlham Əliyevə müraciət edir. O, bu məsələnin diqqətə alınmasını,
kartlarına qoyulan blokun qaldırılmasını yaxud pullarının geri ödənilməsini xahiş edir. Və mən burada müraciət edirəm Prezidentimizə, İlham Əliyevə. Xahiş edirəm ki, mənim kimi minlərlə insan əziyyət çəkir. Hal-hazırda maddi durum insanların çox çətindir. Çünki aylardan insanlar işləmir və müəyyən insanların kartlarında vəsait var. O vəsaitdən istifadə edib, yəni yaşayırlar. O kartları da blok ediblər. Yəni mən bilmək istəyirəm, başa düşmürəm ki, millət də nə etmək istəyirlər? Acdan, aclıqdan öldürmək istəyirlər insanları. Bu pullar onların nəyinə lazımdır? Nə edirlər? Yəni insanlar niyə belə çətin vəziyyətə salırlar? Maddi və mənəvi.